Mərhabat, watchers dəyərli izləyicilər. Bu gün mən Tərlan Rəzəpəliyev. Sizlər üçün yaş cins piramidalarına dair 4 müxtəlif məsələ izah edəcəm və hər birinə dair nümunə tapşırıqlar təqdim edəcəm ki, onları isə e, izahını siz rədlər bölməsində qeyd edərsiz. Keçid alaq birinci məsələyə. 2900-cü il üçün tərtib edilmiş əhalinin cins yaş piramidasına əsasən demografik böhranın neçənci illərdə baş verdiyini müəyyən etmək bizdən tələb edilir. Əvvəlcə demografik böhran nə idi onu xatırlayaq. Demoqrafik böhran təbiətin artımda kəskin azalma müşahidə edilməsi prosesidir. Belə proses adətən bəzi inkişaf etmiş ölkələr və Şərqi Avropa ölkələri üçün səciyəvi idi. İlk görəcəyiniz, məsələ halındakı iş nədir? Onu qeyd edək. Ə, siz aşağı yaş qrupları çərçivəsində ən kəskin az olduğu yaş aralığını təyin etməlisiniz. Belə yaş aralığı təbii ki 10 və 14 yaşlı əhadinin qrupu olacaq. 2-ci görəcəyiniz iş isə bu şəxslərin neçə il əvvəl dünyaya gəldiklərini təyin etməkdir. Aydın məsələdir ki, 10 yaşlı şəxs 10 il əvvəl dünyaya gəlib, 14 yaşlı şəxs isə 14 il əvvəl dünyaya gəlmişdir. Sonuncu cavabı təyin etmək üçün görəcəyiniz iş isə məs bu onların dünyaya gəlməsi hansı illərə təsadüf etdiyini təyin etməkdir ki, bu da doğru cavabımızı edəcək piramidamız 2009-cu ildə tərtib edildiyi üçün siz burada müvafiq olaraq 2009-dan 10 və 14 çıxaraq həmin yaşlı şəxslərin dünyaya gəldiyi tarixə geri qayıtmış olacaqsınız. Bir dəfə 2009-dan 10 çıxacaqsınız. 2009-dan 10 çıxaraq 1999, 2009-dan 14 çıxaraq 1995 edəcək. Müvafiq olaraq doğru cavab D variantı edəcək. İndi isə bu test nümunəsinə əsasən sizə təqdim edilən tapşırığa keçid edək. Tapşırıq 1 isə qeyd etdiyim kimi, azöncəki izaha baxaraq həllini rəylar bölməsində qeyd etməyi unutmayın. Test 2. Azərbaycanın 2010-cu il üçün tərtib edilmiş cins yaş piramidasına əsasən, həqiqi hərbi xidmətə çağırışılan toplanması problemi neçə illərə təsadüf edir? Reciple become is the həqiqi hərbi xidmət yaşı 18 yaş qəbul edilmişdir. Məsələn, həll etmək üçün kişilər arasında hansı yaş aralığındakılarda kəskin azalma olduğunu təyin etməlisiz. Bu yaş təbii ki 25-29 yaş aralığıdır. Daha sonra həmin bu yaş aralığına məxsus olan şəxslərin həqiqi hərbi xidmət yaşına 18 yaşa neçə il əvvəl çatdıqlarını təyin etməkdir. Bunun üçün siz müvafiq olaraq 29 və 25-dən 18 çıxmalısınız ki, biz həmin illəri təyin edə bilək. Beləliklə də tapacağınız rəqəmlər 11 il və 7 il olacaq. Daha sonra həmin bu şəxslərin 18 yaşı olduğu ili təyin etmək üçün aradakı bu fərqi piramidan tərtib edildiyi ildən çıxacaqsınız. Yəni piramida 2010-dan tərtib edildiyinə görə müvafiq olaraq siz 2010-dan bir dəfə ə, 11 çıxacaqsınız, bir dəfə də 2010-dan 7 çıxacaqsınız. Beləliklə doğru cavab B variantı edəcək. İndi isə bu izaha dair olan tapşırığı təqdim edək. Qeyd etdiyim kimi həmin tapşırığı siz həll edərək rəylar bölməsində qeyd etməyi unutmayın. Sətir 3. 2021-ci il üçün tərtib edilmiş əhalinin cins yaş piramidasına əsasən yerli əmək ehtiyatları hesabına neft sənayesini inkişaf etdirmək imkanının neçə illərdə məhdudlaşacağı. Məsələni həll etmək üçün bilməli olduğunuz məqam ondan ibarətdir ki, ə, əqli və fiziki cəhətdən sağlam şəxslərin əmək ehtiyatlarına daxil olma yaşı 16 yaş qəbul edilib. Bunu qeyd edək və buna əsasən məsələni həll edəcəyik. Yenə də aşağı yaş qruplarında ə e, belədir. Xüsusilə də azalma müşahidə edilən yaş aralığını təyin edirsiniz. Burada bu yaş aralığı 5 və 9 yaş aralığıdır. Məs bu şəxslərin neçə il sonra əmək ehtiyatlarına daxil olacağını təyin etməlisiniz. Uyğun olaraq e, 5 və 9 yaşlı şəxslərin 16 yaşı olması üçün hesablayaq. 16-dan bir dəfə 9 çıxacaqsınız. Bu o deyəcək 7 il və bir də 16-dan çıxacaqsınız 5 yaşı bu də eləyəcək 11 il. Müvafiq olaraq biz bu problemi 7 və 11 il sonra yaşayacağıq. Bu piramida tərtib edildi ilə qaydaq 2021-ci ildir. Yəni siz 2021-in üzərinə bir dəfə 7 il, bir dəfə də 2021-in üzərinə 11 il gələrək doğru cavabın 2028 və 2032-ci illərdə bu problemin yaşanacağı barədə proqnoz verə bilərik. İndi isə e, test 3-ə dair təqdim edilmiş tapşırıqla tanış olaq. Qeyd etdiyim kimi, həmin tapşırığın izahını siz rəylər bölməsində qeyd edərsiz. Test 4. 2018-ci il üçün tərtib edilmiş cins yaş piramidasına əsasən, pensiya yaşına çatan əhalinin sayında kəskin azalma neçə illərə təsadüf edəcək? Təqaüd yaşı bizdə 65 yaş qəbul edilir. Qeyd edək. Məsələni həll etmək üçün siz ə, yenə də saylarda kəskin azalma müşahidə edilən yaş aralığını təyin etməlisiniz. Belə bir yaş aralığı, gördüyünüz kimi 25 və 29 yaş aralığıdır. Həmin şəxslərin pensiya yaşına neçə il sonra çatacağını təyin etməlisiniz. Beləliklə siz müvafiq olaraq 65-dən 29 və 65-dən 25 yaş çıxmalısınız. Burada siz ə, hesablayanda 36 və 40 yaş, yəni 40 il tapacaqsınız. Daha sonra bu fərqi ə, siz piramidan tərtib edildiyi ilin üzərinə gələcəksiz. Piramida 2018-ci ildə tərtib edildiyinə görə müvafiq olaraq siz 2018-ci ilin üzərinə bir dəfə 36 Bir dəfədə 2018-ci ilin üzərinə 40 yaş gəlməlisiniz. Beləliklə doğru cavab A variantı. 2054 və 208-ci illərə təsadüf edəcək. İndi isə 4-cü məsələ tipinə dair tərtib etdiyim tapşırıqla tanış olaq. Bunu siz qeyd etdiyim kimi həll edərək rəylar bölməsində izahını təqdim edirsiniz. Belə yoldaşlar, bu günlük məndən bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm kanalımı abunə olaraq dəstək olmağı unutmayın. Hələlik